Beynəlxalq səyyahlar ilk olaraq Ağdam rayonunda oldular. Onlar burada müharibə dövründə ermənilərin buranı necə dağıtdığını, işğal dövründə Ağdamı xarabalığa necə çevirdiklərini öz gözləri ilə şahid oldular. Daha sonra xarici qonaqlar Tərtər rayonu Suqovşan və Talış kəndinə səfər etdilər. Burada ətraflı onlara məlumat verildi, bildirildi ki, Talış və Suqovşan kəndi də işğal dövründə dağıntılara məruz qalmışdı. Hal-hazırda Azərbaycan dövlət tərəfindən bu ərazidə geniş tikinti quruculuq işləri aparılır və bu bölgənin geniş turizm imkanları var ki, gələcəkdə bura Azərbaycanın ən böyük turizm ərazilərindən, turizm məkanlarından biri olacaq. We started out in Baku and it was incredible, beautiful architecture. Səfərə çox gözəl memarlığı olan Bakıdan başladıq və Qarabağa gəldik. Buradakı vəziyyət həqiqətən də ürək ağrıdır. Bu dağıntıları görmək və hiss etmək olduqca əvəzolunmaz təcrübə idi. Ağdam şəhərini gəzdik, şimdi buradayız. Gördüyümüz manzaralar qarşısında duygulanmamaq təbii ki, əldə deyil. Fakat farklı duygular içərisindəyiz. Şöyle, yani öncelikle tabii ki üzülüyoruz. Bu güzelim topraklarımızın Ermenistan tarafından işgal edilmiş olması, yıllarca buralarda zulüm uygulanmış olması, Azerbaycanlı kardeşlerimizin topraklarından edilmiş olması bizleri çok üzüyor. Tabii bir yandan da gururlanıyoruz. Çok şükür artık bu topraklar bizim. Sonsuza kadar da inşallah Türk toprağı olarak kalacak.